Salam, değerli Hüseyin TV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Elmira Axundova haqqında bülləri danışacağım. Deyir ki, bizə heç bir Türkiyə kömək eləməyib, Rusiyaya təşəkkür edirəm. Bilirik ki, bu Elmira Axundovanın zatı xarabdır. Bunun bir oğlu da var idi, yadınıza gəlirsə. Bunun oğlu Türkiyədə səfirin mavinidir. Bəli, hansı ki o oğul ki, Azərbaycanda Azərbaycan modelini dənizdə batırmışdı. Oğlu cinayətkardır. Amma Elmira Axundova öz pulları ilə, öz nüfuzu ilə həmən bu cinayət işini bağlamışdı. Gəlin Elmira Axundovaya. Elmira Axundova bilirsiniz ki, Elmar Məmmədiyarova 5 milyon pul verib Ukraynaya səfir getmişdi. Bəli, bu Azərbaycan hakimiyyətinin iyrənc üzqaralarıdır. Yəni bilirsiniz ki, YAP hakimiyyəti həqiqətən də əsli bilinməyən bir şeydir də. Nəsli bilinmir bu hakimiyyətin. Hardan gəlir, hardan qaynaqlanır. Mən belə YAPçılara müraciət edirəm ki, gedin DNK-ya girin, qanınızı yoxlayın, görək siz hansı millətin nümayəndələrindənsiniz. Valla bu qədər alçaqlıq, bu qədər şərəfsizlik olmaz. Elmira Axundova, sən nə tez unutdun 20 yanvarı, Xocalı faciəsini? Şuşanın işğalında bilavasitə 366-cı alay, Xocalı qətliamında 366-cı alayı nə tez unutdun? Çünki sən zatı xarabsan, sənin qanın xarabdır. Sən ermənilərin sosqasısan, gəlib günlər oturmuşsan, Ukraynada səfir deməli işlərini aparırsan, sən özünü səfir təqdim edirsən, səfir heç özünə rəva bilərmi ki, Rusiyaya təşəkkür eləsin? Hansı günü və ay, mən deyən təşəkkür edirsən Rusiyaya? Ay Putinin sosqası. Bəs mən sizə necə danışım sizlə? Mən sizə necə deyim ki, siz sırf kasıb Azərbaycanlıları, vətənini sevən Azərbaycanlıları başa düşəsiniz. Ay zatı qırıq. Oturmuşsan Ukraynada, get səfir, sən, get səfir işinlə məşğul ol. Bu sənin başın üçün deyil ki, xalqın adından ya da lap öz adından Rusiyaya təşəkkür edirsən. Rusiya Dağlıq Qarabağı işğal edib. Bunu öz başı boş beyin və sal bir dəfəlik. Biz nə qədər şəhid vermişik, həmən o şəhidlərin qanı yerdə qalıb hal-hazırda. Və sənin kimi iyrənc insanlar günləri Rusiyaya təşəkkür edir. Bəs nəyə görə şəhid verdik? Əgər bu oyun idisa, amma oyun idi. Bu oyunda nəyə görə Azərbaycan tərəfi şəhid verməli idi? Elə razılaşardılar, imzalayardılar və salam qutarırdı, getdi də, şəhid də verməzdi. Ha, ondan sonra çıxıb 100 dəfə Atova, Babova, Rus Atova, Babova təşəkkür eləyəydin. Onda heç bu məni heç yandırmazdı da. Sən millət vəkili oldun Azərbaycan xalqı üçün nə fərq edər? Sən səfir oldun nə fərq edər? Sən özün özü tanıyırsan mı? Ki sən kimsən? Sən Azərbaycanın, belə deyək də, İlk onluğuna daxil olan sosqalardansan. Mən sənə deyirəm, sən bil onu. Əziz Azərbaycanlılar, beləcəsinə videoları paylaşın və kanalımıza abunə olun. Və belə sosqaları bütün Azərbaycan xalqı tanımalıdır ki, Elmira Axundova kimi və Könül Nuruyullayeva kimiləri ancaq Azərbaycan xalqına ləkə gətirirlər. Ancaq Azərbaycan xalqını aşağılayırlar. Bunları tanıyın. Və paylaşın ki, digər insanlarımız da tanısın.